Anar Tağıyevin villasında baş veren müəmmalı ölüm işi ilə bağlı çoxsaylı suallar var. Bakının Mərdəkan qəsəbəsində köhnə qoşa qala restoranının arxasında yerləşən dəbdəbəli imarətlərdən birində asılmış vəziyyətdə kişi meydi aşkar olunub. Mayın 5-dən 6-sına keçən gecə bu haqda Xəzər rayon prokurorluğuna məlumat daxil olub. Dərhal hadisə yerinə istintaq əməliyyat qrupu göndərilib. Araşdırmalar zamanı məlum olub ki, meydi asılmış vəziyyətdə aşkar olunan şəxs imarətin gözətçisi 1988-ci il təvəllüdlü Ruslan İnqilaboğlu Səmədovdur. İmarət sahibi isə Yevlax rayon icra hakimiyyətinin başçısı Anar Tağıyevdir. Kanalımıza daxil olan məlumata görə icra başçısı hüquq mühafizə orqanlarına gözətçinin müəmmalı ölümü ilə bağlı ehtimallarının olmadığını deyib. Müəmmalı ölüm işi ilə bağlı ortada xeyli suallar var. Ruslan Səmədovun özünü asması və ya öldürdükdən sonra asılması da aydınlaşdırılmalı suallar sırasındadır.